İşləmək üçün Rusiya şəhərinə gəlmişdi işləməyə. Çünki ailəmizi dolandırmaq üçün iş şəraiti, İşsizliyində. işsizlik yüzündən, işçi Azərbaycan zəif olduğundan gəldi Rusiya işləməyə. Rusiyanın Sochi şəhərində işləyirdi. Biz də 3 aydan bir bu qranitsa giriş çıxış eləməliyik. 3 ayım bitməyinə az qalmış, 15 gün qalmış gəldim ki Rusiyaya girim, Rusiyadan çıxım başqa ölkəyə, Abxaziyaya. Giriş çıxış eləyim, girdim. Çıxanda məni Rusiyanın ərazisinə buraxmadılar. 27 illik zapret elədilər mənim girişimi. Hə. Çünki nə görə mən Dağıstan ölkəsində çox olmuşam, Mahaçqala ərazisində. Oradan mənə orada suallar verdilər. Sən orada məsciddə mi girmisənmi? Namaz qılmısanmı? Belə suallar verdilər. Tipa terrorist kimi. Hə. Amma yəni ki, heç bir problemimiz olmuyor. Yəni, vaxtı-vaxtında vizamızı eləmişik, giriş-çıxışımızı eləmişik, sənədlərimiz hamısı qaydasında olubdur. Sizdən xahiş edirik ki, biz Azərbaycan Respublikasının vətəndaşı kimi cənab İlham Əliyevdən kömək istəyirik ki, bizim işlərimizə baxsınlar. Çünki bizim valideynlərimiz hər yerə müraciət ediblər, Xarici İşlər Nazirliyinə, Azərbaycanda Rusiyanın xarici səfirliyinə müraciət ediblər. Yəni, heç kim baxılmıyor ki, bizim işlərimizə. Biz də gəlmişik burada, heç kimimiz yox, qadımız yox, aləmiz, uşağımız hamısı Azərbaycandadır. Çörək dancı gəlmiş. İndi gəlib biz zapret qoydular, keçmişik bu yandaya, qalmışıq burada. Buradan da çıxış yeri yoxdur. Giriş çıxışı bir dənə Rusiyadır. Qalan heç bir aeroportu yoxdur ki, başqa ölkəyə uçaq ya çıxaq buradan. Onun üçün qalmışıq. Burada da gəlmişik, Vasiliya bizə yer veribdi, sağ olsun. Yəni, tanımırıq, millətimiz də öldü, qeyri-millətdir. Yəni, bizə bir sığınacaq yer veribdi. Yəni, bilmirik necə eləyək, nətər eləyək. Bütün hər bir orqanları, Azərbaycanda olan orqanları hamısına müraciət olunubdur. Amma heç kim bizim işlərimizə baxmır. Sizdən xahiş edirik ki, bizim işlərimizə baxasınız. Yəni, biz aləmizin yanına gedək. Yəni, burada yaşamaq istəmirik. Yəni, Azərbaycan vətəndaşı. Yəni, vətənimizə getmək istəyirik, vətənimizə. Azərbaycanda yəni, səfərbərlik olanda biz həmişə birinci qatış getmişik. Atam evdən zəng gəlir ki, bəs bankomatdan çağırdılar. Mən sırazı işimi gücümü atıb gəlmişəm. Nəyə görə? Çünki Azərbaycan mənim vətənimdir. Yəni, orada mən müharibə olsa mən döyüşməliyəm. Torpağın keşiyində biz durmalıyıq. Sujit əsgərlikdə olmuşuq, xidmət eləmişik. Nəyə görə eləmişik? Çünki Azərbaycan vətəndaşıyıq, ona görə eləmişik. Ki torpağı, vətənimiz üçün. İndi bizim vətənimizin heç kim bizə köməkliyə eləmir. Azərbaycan dövlətindən bizə heç kim köməkliyə eləmir. Hamısı dil ucu yanaşırlar, bir-birinə ötürürlər. Ora Gürcistana ötürür, ora Moskvaya ötürür. Moskvaya zəng eləmişik buradan, Polat Bülbüloğluya. Onlar da deyirlər, bizlikdə ölür. Valideynlərim müraciət ediblər, Xarici İşlər Nazirliyinə. Bütün orqanlara müraciət ediblər. Heç bir... Hamısı bir-birinə yönləndirərək heç kim baxmırlar bizə. Biz də sizdən xahiş edirik ki, bizim bu işlərimizə baxasınız, bizə kömək edəyəsiniz. Yəni, tək mən deyiləm burada, 5-6 Azərbaycanlı var ki, yəni, ən çox da 27 il qoyurlar. Bax, sənədlərim də üstümdədir. Bu 27 illik verilən kağızdır mənə. Yəni, heç bir çəpim olmadan, problem olmadan, vaxtı-vaxtında sənədlərim hamısı qaydasında olaraq. Yaxşı, çək mən. Hamısı qaydasında olur. Qrajdan Azərbaycanlıyam. Baxın, bu da mənim pasportumdur. Bu bütün ölkələrdə olmuş, bütün ölkələrində peçatları var. Yəni hamısında yəni çörək dalınca işləmək üçün getmişəm. Bir il bundan qabaq Abxaziyadan tamorucudan geri çıxış edərkən Soçidən deportasiya olub qalmışam burada 5 il müddətinə. Heç cürdə girişi, çıxışı yoxdur başqa ölkə. Bir dənə Rusiyadır, nə samolyot yoxdur başqa ölkə üçün bir gedəsən. Nə gəmi yolu yoxdur, nə Gürcistana keçmək olmaz. Münaqişəli zona olduğuna görə Azərbaycan Respublikasından Xarici İşlər Nazirliyinə müraciət eləmiş iyun ayında 3 dəfə. Biraz olar ki, bir həftə bundan qabaq Azərbaycan Respublikasının Gürcistanda səfirliyindən bizə məktub göndərmə ki, biz deyir konkret olaraq. Azərbaycan Respublikasından İmiş rayonunda Moskvaya telegrama vurmuşuq. Özüm dəfələrlə səfirliyindən gələmişəm. Azərbaycan Respublikasının səfirliyindən. Notariusdan burdan kağız alıb göndərmişik. Notariusdan kağız alıb göndərmişik ki, bizə hər cür köməklik edir. Mən Azərbaycan Respublikasının səfirliyinə zəng edirəm. Azərbaycan vətəndaşı olduğumu deyirəm səfirliyə nümayəndələrinə. Onlar mənə deyir ki, Rusiya vizadan danış bizlə. Bu nə cür Azərbaycan səfirliyidir ki, öz vətəndaşı olub problem üçün müraciət edəndə deyir ki, mənlə rus dilində danışıram. Bu heç bir qanuna, qaydaya sığışmayan bir işdir. Mən Azərbaycan Respublikasının qanunlu vətəndaşı olduğum halda Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinə müraciət edir ki, kim halda bir ildir ki,
Mənə heç bir köməklik olunmayıb. Qalmışam Abxaziyanın arasında. Üç gün biz görüşmüyük, bir də bir Abxazın evində bizə buranı verim, verimində qalmağa köməklik eləyib. Milləti millətimizdən döyür, dini dinimizdən döyür, belə bir məsəl var. Qalmışıq burada çöldə. Çox bir çətin vəziyyət. Azərbaycandan bizə yaşamaq üçün, yemək almaq üçün pul göndərirlər. Çox bir çətin vəziyyətdə qalmışıq. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyindən, diplomatik nümayəndəliyindən artıq dərəcədə xahiş edirəm ki, bizə köməklik eləsin.